Özünə məxsus oxu tərzinə, məlahətli səsinə görə kiçik yaşlarından ona bülbül ləqəbini verirlər. Sənətkar Şuşanın Xanbağında, məhz bu evdə anadan olub. 1982-ci ildə bu məkan onun ev muzeyi kimi fəaliyyət göstərməyə başlayıb. İki otaq və eyvandan ibarət olan ev muzeyində işğal dövründən qabaq Bülbülün uşaqlıq fotoları, şəxsi əşyaları, qavalı, konsert afişaları, ifaçılıq fəaliyyətini əks etdirən bir sıra sənəd və materiallar, o cümlədən bir çox eksponatlar saxlanılıb. Ancaq ermənilərin Şuşanı işğal etməsindən sonra burada olan eksponatlar oğurlanıb. Oxuduğu muğamlarda zəngülələr vurdu və bu konsertdən sonra bəstəkar Əfrasiyyət Bədəlibəyli yazırdı ki, Bülbülün konserti, onun ifası, İtaliyada aldığı təhsil, Qərbi Avropa musiqisinə yiyələnməsi Azərbaycan milli ifaçılıq sənətinin inkişafına yeni təkan verəcək. İlk dəfə musiqi aləminə yaşadığı evdə qədəm qoyan vokal sənətinin banisi məhz burada məşhur xanəndə və musiqiçilərə qulaq asıb. Ölkəm, sevgili canan, sənsiz romanslarının ilk ifaçısı olan Bülbül 1961-ci ilin iyulunda Şuşada konsert verib. Bu xalq artistinin orada sonuncu çıxışı olub. Cəmi 2 aydan sonra Şuşanın Bülbül səsli sənətkarı Bakıdakı evində ürək tutmasından vəfat edib. İllər sonra onun vətənindən qoparılaraq ermənilər tərəfindən Gürcüstana satmaq məqsədi ilə aparılan heykəli Xurşud Banu Natıvan və Üzeyir Hacıbəyevin abidələri ilə birgə vətənə qaytarılıb. Ermənilər daxil şəxsiyyətlərimizin büstlərini təhqir edəndən sonra bunları əridmək üçün Ermənistana aparmışlar və bunları əridib, o ərintini satıb pul əldə etmək istəyirlər. 1778-ci ildə inşa edilən bina zəfərdən sonra yenidən bərpa olunaraq muzey kimi fəaliyyət göstərir. Bununla yanaşı həm də bir çox tədbirlərə ev sahibliyi edir. Bu ocaqda, bu məkanda, bizim yay konsert salonunda və həmin o salonun açılışı baş verir bugün. Həm də burada Bülbül adına 8-ci beynəlxalq vokal müsabiqəsinin yekun, yəni qala konsertidir. Qaliblər burada mükafatlandırılacaqdır. Hazırda binada Bülbülün muzey ekspozisiyası qurulub. Ev muzeyinin həyətində yeni hazırlanan büstü canlanıb. Vandalizmə məruz qalmış büstü isə erməni vəhşiliyini nümayiş etdirmək məqsədi ilə saxlanılır. Maya Sabirqızı, Ceyhun Səbahəddinoğlu, Zaur Ağamir, İTV Xəbər.